Dəyərli izləyicilərimiz, uzun illərdir ki, ölkəmizin ən yaralı mövzularından olan beyin axınının bu yenidən aktuallaşması, bu problemin acı nəticələri ilə artıq üz-üzə qalmağımız və bu prosesin insan resursları idarəçiliyi sahəsi ilə birbaşa əlaqəli olması 2015-ci ildən uğurla təşkil edilərək keçirilən Milli İnsan Resursları Forumunun növbəti bu ilki tədbirində bütün diqqətləri bu mövzuya çəkməyimizi qaçılmaz etmişdir. Milli İnsan Resursları Forumu 2022 axına qarşı şüarı ilə beyin axınının probleminin səbəblərini birlikdə müzakirə edərək çıxış yolları axtarmaq məqsədi ilə ölkəmizin HR camiasını bir araya toplayacaqdır. 16 aprel 2022-ci ildə hər birinizi bu tədbirdə görməkdən böyük məmnunluq duyarıq.